Bakı-Şamaxı yolunda paytaxtın 279 saylı tam orta məktəbinin müəllim və şagird heyətinin düşdüyü qəza nəticəsində xəsarət alan 11 nəfər Şamaxı mərkəzi xəstəxanasına daxil olub. Tibbi ərazi bölmələrinin idarəetmə birliyinin, İctimaiyyətlə əlaqələr və tədbirlər şöbəsinin müdiri Zamirə Ədilovanın bildirdiyinə görə 10 nəfərə ilkin tibbi yardım göstərilərək ambulator müalicə üçün buraxılıb. Vəziyyəti ağır olan bir nəfər isə bud çanaq oynağının sınığı diaqnozu ilə Bakıya göndərilib. 2 nəfər orta ağır vəziyyətdə Qobustan mərkəzi xəstəxanasına daxil olub. Oradan isə Bakıya göndərilib. Onlardan birinə bazı sümüyü cisminin sınığı, digərinə isə bud sümüyünün sınığı diaqnozu qoyulub. Əldə etdiyimiz son məlumata görə, yaralılar tur rəhbərliyi tərəfindən Bakıdakı özəl xəstəxanaların birinə yönləndirilib. Qeyd edək ki, Bakı-Qəbələ-Bakı marşrutu üzrə hərəkət eləyən avtobusda olan 55 sərnişinin əksəriyyəti orta məktəblərin müəllim və şagirdləri, onların valideynləri olub.